Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyev. Əziz hərbçilər, sizi Azərbaycan Silahlı Qüvvələrinin bütün şəxsi heyətini və bütün Azərbaycan xalqını Zəfər günü münasibəti ilə təbrik edirəm. İlk növbədə xahiş edirəm ki, vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əyləşin. Bugün biz Zəfər gününü Şuşada, Cıdır düzündə qeyd edirik. Bütün Azərbaycan bu şanlı bayramı qeyd edir. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi, tarixi ədaləti bərpa etdi. Biz düşməni doğma torpaqlarımızdan qovaraq tarixi missiyamızı yerinə yetirdik. 44 gün ərzində Azərbaycan Ermənistanın 30 il ərzindəki bütün istihkamlarını, bütün döyüş mövqelərini məhv edərək, Ermənistan ordusunu məhv edərək tarixi zəfər çalıb. Bu şanlı bayramı xalqımıza siz və sizin kimi 10 minlərlə hərbçimiz bəxş etmişdir. İkinci Qarabağ müharibəsi şanlı tariximizin parlaq səhifəsidir. Azərbaycan xalqı bütün gücünü səfərbər edib bu şanlı missiyanı yerinə yetirmişdir. Mən işğal dövründə dəfələrlə deyirdim ki, hər bir Azərbaycan vətəndaşı bu müqəddəs günü öz işi ilə, öz əməyi ilə yaxınlaşdırmalıdır. Mən demişdim ki, heç vaxt Azərbaycan xalqı işğalla barışmayacaq. Və biz işğala son qoymaq üçün bütün gücümüzü səfərbər edib, bir nöqtəyə vuraraq düşməni tarixi torpaqlarımızdan qovduq. 2003-cü ildə ilk dəfə prezident vəzifəsinə seçilən zaman Azərbaycan xalqına müraciət edərək demişdim ki, nəyin bahasına olursa olsun, biz öz tarixi torpaqlarımızı düşmənin əlindən alacağıq. İstər sülh yolu ilə, istər müharibə yolu ilə. Və belə də oldu. Uzun illər aparılan sülh danışıqları heç bir nəticə vermədi. Nəticə sıfıra bərabər olmuşdu. Əksinə, düşmən daha da azğınlaşmış, qudurmuşdu. Əgər işğalın ilk illərində hələ danışıqlarla bağlı Azərbaycan xalqında və məndə hər hansı bir ümidlər var idisə, son vaxtlar bu ümidlər tamamilə aradan qaldırıldı. Ermənistan və onun havadarları bu işğalı əbədi etmək istəyir. Onlar hesab edirdilər ki, əgər 30 ilə yaxın bizim torpağımızı işğal altında saxlaya biliblərsə, bundan sonra da əbədi torpaqları işğal altında saxlayacaqlar. Amma səhv etdilər. Onlar bilməliydilər ki, biz heç vaxt bu vəziyyətlə barışmayacaq. Bilməliydilər ki, biz düşməni torpağımızdan nəyin baxasına olursa olsun qovacaq. Buna hazır olmalıydı. Xalq olaraq, dövlət olaraq bütün hazırlıq işləri vaxtı-vaxtında aparılmalıydı və aparılmışdır. Və bildiyiniz kimi, ordu quruculuğu, hərbi potensialımızın möhkəmləndirilməsi mənim prezident kimi başlıca vəzifəm idi. Və təsadüfi deyil ki, mənim prezidentlik dövrümdə dövlət büdcəmizin əsas xərcləri hərbi məqsədlər üçün nəzərdə tutulurdu. Bu illər ərzində biz güclü hərbi texniki potensial yaratmışdıq. Ən müasir silahlar, sursatlar, texnikalar ölkəmizə gətirilmiş və hərbçilər tərəfindən bu texnika layiqincə
istifadə olundu. Və ikinci Qarabağ müharibəsi bunun əyani sübutudur. Ordumuzun döyüş qabiliyyəti böyük dərəcədə artdı. Müntəzəm olaraq hərbi təlimlər keçirildi, məşqlər keçirildi və beləliklə ordumuzun həm texniki təchizatı, həm mənəvi psixoloji ruhu, həm də döyüş qabiliyyəti böyük dərəcədə artmışdır. Biz iqtisadiyyatı gücləndirməliydik və yaxşı başa düşürdük ki, buna nail olmasaq, biz düşməni torpaqlarımızdan qova bilməyəcəyik. İlk növbədə iqtisadi müstəqillik təmin edilməliydi. Çünki əgər biz asılı vəziyyətdə olsaydıq, hansısa başqa böyük dövlətlərdən asılı olsaydıq, heç vaxt bizə imkan verməzdilər ki, biz bu şərəfli missiyanı yerinə yetirək. Ona görə prezident kimi ilk günlərdən iqtisadi müstəqilliyə hesablanmış bütün lazımı addımlar atıldı və qısa müddət ərzində biz buna nail olduq. Və bugün dünya miqyasında iqtisadi potensial baxımından və iqtisadi sabitlik baxımından Azərbaycan birinci sıralardadır. İqtisadi müstəqillik əldə edilməsəydi, siyasi müstəqillikdən söhbət gedə bilməzdi. Biz asılı vəziyyətdə ola bilərdik. Necə ki, bugün bir çox ölkələr asılı vəziyyətdədir və məhz buna görə öz iradəsini ortaya qoya bilmirlər. Siyasi müstəqillik imkan verdi ki, biz bütün tərəfdaşlarla bərabər hüquqlu münasibətlər qura bildik. Qarşılıqlı hörmət, bir-birinin işinə qarışmama prinsiplər əsasında və beləliklə torpaqlarımızın azad edilməsi üçün əsas şərtlərdən biri təmin edilmişdir. Biz Qarabağ həqiqətlərini, işğalla bağlı erməni vəhşiliyini dünya ictimaiyyətinə çatdıra bildik. Birinci Qarabağ müharibəsindən sonraki ilk dövrdə buna biz nail ola bilməmişdik. Ona görə dünyada müharibə ilə bağlı və Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı təhrif edilmiş təsəvvür var idi. Biz bunu aradan qaldırdıq. Gecə gündüz çalışaraq dünya ictimaiyyətini məlumatlandırdıq. Aparıcı beynəlxalq təşkilatlarda uğurlu iş apararaq bizə əl verən və həqiqəti əks etdirən qərar və qətnamələri qəbul elətdirdik və bütün bu işlər bugünkü reallıq üçün hüquqi bazadır. Çünki bugün biz düşməni torpağımızdan qovandan sonra heç kim bizə irad tuta bilməz. Çünki biz öz torpağımızda uğurlu əməliyyat aparmışıq. Biz beynəlxalq hüququ pozmamışıq. Müharibə qanunlarını pozmamışıq. Ədalətli müharibə aparmışıq və döyüş meydanında düşməni məğlub etmişik. Digər önəmli amil gənc nəslin tərbiyəsi ilə bağlı idi. Çox yaxşı başa düşürdük ki, əgər bizim silahımız da olsa, sursatımız da olsa, iqtisadiyyatımız da güclü olsa, beynəlxalq müstəvidə də uğur qazansaq, əgər bizim vətəndaşlar torpaq uğrunda, vətən uğrunda öz gücünü göstərməsələr, qalan amillərin heç bir əhəmiyyəti olmayacaq. Tərbiyə işlərinə çox böyük fikir verərək gəncləri vətənpərvərlik ruhunda tərbiyə etdik. İmkan vermədik ki, işğalla bağlı olan tarix unudulsun. Qarabağı unutmadıq, əksinə hər bir kürsüdən bu məsələ ilə bağlı istər ölkə daxilindəki tədbirlərdə, istər beynəlxalq tədbirlərdə daima bu mövzu birinci nömrəli mövzuydu. Və gənclər vətənpərvərlik ruhunda yetişərək öz canlarını fəda edib, öz qanı bahasına düşmənin əlindən bizim müqəddəs torpaqlarımızı ala bildik. Bütün bu faktorların vəhdəti bizim qələbəmizi şərtləndirdi. Çünki bir də demək istəyirəm ki, açıq aydın görünürdü ki, düşmən öz xoşu ilə torpağımızdan çıxmaq istəmir. Daha da azğınlaşır və Azərbaycan xalqının heysiyyətinə toxunmaq üçün
kabul edilmez addımlar ve beyanatlar verir. Qarabağ Ermənistanlı deməklə təkcə danışıqlar prosesinə Ermənistan son qoymuyor. Eyni zamanda bizim üçün bu təhqir idi. Bizim üçün müqəddəs olan, Qarabağın tacı olan Şuşada saxta andiçmə mərasimi keçirmək bizim üçün təhqir idi. Və o şeytan yuvası harda ki o tədbir keçirilmişdi, Qəhrəman Azərbaycan ordusu tərəfindən müharibə dövründə darmadağın edildi. Şuşaya qondarma qurumun, qondarma parlamentinin köçürülməsi bizə növbəti dəfə sataşmaq idi. Bizi Ermənistan yeni işğalla hədələyirdi, təkəbbürlə, yekə xanalıq göstərərək. Nə qədər biz dözməli idi və kimsə onların dərsini verməli idi, yoxsa yox. Bax, sizin simanızda millərlə, on millərlə Azərbaycan gənci, əskəri, zabiti sinəsini qabağa verərək düşmənə öz yerini göstərdi. Düşməni elə vəziyyətə saldı ki, o vəziyyətdən o əbədi çıxa bilməyəcək. Artıq o məğlub edilmiş xalq və dövlət damğası ilə əbədi yaşayacaq. Hər il işğal dövründə düşmən bizim üçün müqəddəs olan Şuşada may ayında Şuşanın işğalını bayram edirdi. May ayında bu il, bax burada Cıdır düzündə Harı Bülbül festivalı keçirildi. Muham səsləndi. Vaqif poeziya günləri avqust ayında keçirildi. Vaqifin və digər dahi şairlərimizin şeirləri səsləndi. Da artıq bu torpaqlarda, bu səmada, bu torpaq üçün, bu səma üçün yad dildə nə mahnı eşidiləcək, nə başqa bir yersiz bəyanat səslənəcək. Bundan sonra Azərbaycan dili hakim olacaq bu diyara, necə ki tarixdə belə olur. Şuşa məcidində azan səsi, Cıdır düzündə muğam səsi, Vaqifin məqbərəsi önündə şeirlər səslənir. Bax, budur reallıq. Bunu biz əldə eləmişik. Bütün beynəlxalq təzyiqlərə rəğmən, bütün hədə-qorxulara rəğmən, yumruq kimi xalqımız birləşdi, ordunun arxasında dayandı və biz bu tarixi şərəfli missiyanı yerinə yetirdik. 44 gün ərzində hər gün biz irəli gedirdik. Bir gün belə geri addım atmamışıq. Ermənistan ordusunda 10 min fərari ola-ola Azərbaycan ordusunda bir nəfər də döyüş meydanından qaçmır. Bax, budur bizim milli ruhumuz, budur Azərbaycan ruhu. Ermənistan işğal dövründə öz ordusu haqqında, öz güya döyüşkən əskərlər haqqında mifologiya uydurur ki, yenilməz Ermənistan ordusu. Və hamı bu yenilməz Ermənistan ordusu. Pərən-pərən oldu. Pərən-pərən saldıq biz bunları. Cəmi 44 gün ərzində imdad diləmişdilər, diz çökmüşdülər. Və bizim şərtlərimizi qəbul edərək, noyabrın 9-undan 10-una keçən gecə kapitulyasiya aktını imzalayaraq bizim qabağımızda ağ bayraq qaldırdı. Biz bütün dünyaya göstərdik ki, kim kimdir. Bütün dünyaya göstərdik ki, biz böyük xalqız. Xalqımızın böyüklüyünü müharibə dövründə və müharibədən sonraki bir il ərzində göstərdik. Ermənilər bütün şəhərlərimizi yerlə yeksan etdilər. Bu yerlərə səfər edən Azərbaycan vətəndaşları, xarici vətəndaşlar, gedirlər, məhtəl qalırlar, dəhşətə gəlirlər. Bu dərəcədə vandallıq ola bilərmi? Bu dərəcədə nifrət ola bilərmi? Bu dərəcədə barbarlıq ola bilərmi? Bunu ermənilər törədiblər. İşğal dövründə bütün binaları sökərək, talayaraq, hətta qəbir daşlarını Ermənistana apararaq bu vəhşiliyi törətdilər. Biz isə müharibə dövründə
müharibə qanunlarına riayət etdik. Müharibə qanunlarını pozmadıq. Ləyaqətlə özümüzü apardıq, necə ki, həyatda və siyasətdə özümüzü ləyaqətlə aparırıq. Zəfər günü bizim bayramımızdır. Bu, zəfər bayramıdır. Bu, rəşadət bayramıdır. Bu, ədalət bayramıdır. Bu, milli qürur, milli ləyaqət bayramıdır. Biz öz ləyaqətimizi bərpa etdik. Bundan sonra müzəffər ölkə və qalib xalq kimi əbədi yaşayacağıq. Bundan sonra Qarabağda və Zəngəzurda əbədi yaşayacağıq. Və əgər Ermənistanda hər hansı bir qüvvə bizə xor baxsa, hansısa bir revanşist meyllərə əl atsa, görəcəkdir bizim yumruğumuz. Bizim yumruğumuz yerindədir. Əziz dostlar, əziz Azərbaycan xalqı, mən bir daha sizi Şanlı Bayram münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan ordusuna yeni qələbələr, Azərbaycan xalqına yeni uğurlar arzulayıram. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan xalqına. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.